Mənim xəbərim var dedim. Bunu bugün efir öncəsi polisimizlə danışmışam. Gedişatla maraqlanmışıq. Təbii ki, onların da vəzifə səlahiyyətləri vardır, vəzifə sirləri vardır. Mənə açıqlaya biləcəyi qədər bəzi nüansları açıqlayıblar və mən o nüansların içindən nə qədərini açıqlaya bilərəm. Çünki mənim də saxlamağa məcbur qaldığım məqamlar vardır. Nələri açıqlaya bilərəm, indi tamaşaçı ilə bölüşəcəm. Amma bundan öncə Aytəkindən də, Pakizanadan da necədir Əlrızalıda vəziyyət, insanlar nə düşünürlər? Bax, getdiniz, nələri gördünüz, bir yaxınlaşanlar. Çünki mən bildiyim qədər siz prokurorluğa da getdiniz, siz polisə də getdiniz, görüşlər keçirdiniz. Yoxlayırlar. Qabağa baxan yerdə indi yoxlanış gedir. Gedir, bir-bir çağırırlar, izahat alırlar. Qabağa baxan yerdə, o zaman mən də belə deyirəm, yerdə... həmən o mənə zəng edən adama, bax. Hə, indi, indi dindirilir. İctimai güc budur. İndi iş bütün indi gedir. Bütün insanların diqqətindədir. İndi gedir. İndi gedir. Cavit hardadır? Yaranmış bir mif var. Mif demeyeyim de, insanların beyninə hopdurulmuş bir fikir var. Ve qınamıram. Çünkü zamanında bu belə idi. Azərbaycanın, Bakının, bizim ölkənin zaman zaman bu problemi olub. Ve mənə deyiləndə ki, burada kiminsə kimsəsi olmayanda... İşlərin gedişatı çətin gedir. Tamam, yenə deyirəm, bu bir zamanlar var idi. Ola bilər ki, indi kiminsə işi düz getmir, məni qınaya bilər. Amma əmin olun, əmin olun, əmin olun. Mən bilmədiyim heç nəyə çıxıb da insanların, belə deyim də, inamsızlığına tuş gəlmək üçün demərəm burada. İndi elə deyil. İndi xüsusi tapşırıq var. Xüsusi tapşırıq. Hər bir vətəndaşa xidmət göstərəcəksiniz. Hər bir insana, özünüz görürsünüz də, deyilmi? Siyasi verilişləri izləyirsiniz, xəbərləri izləyirsiniz. Cənab prezidentimiz kimisə sərəncam verir, hansısa bir, belə deyim də, posta, o postu ona əmanət edir, hansısa bir qurumu ona əmanət edir və əvvəllər onların indi üzbəüz görüşdə nə deyir? Xalqı xidmət edəcəksin. Və bu getdikcə düzəlir. Hamımız əlbir olsaq, hamımız bir olsaq, bəli, biz bunun bu cür olduğunu görəcəyik, düzəldəcəyik. Və mən təəssüf eləyirəm ki, yenə də köhnədən qalmalar var. Və mən ona görə deyirəm ki, baxın, biz davam edirik. Nə qədər deyilsə də biz davam edirik. Bu o deməkdir ki, bu məsələlərdə kiminsə kimsə olması keçmir. Keçmir. Cavid məsələsində keçə bilməz. O bizim verilişdə bir Elnur var, ey. Olan məqamlar elə sizin tərəfinizdən istintaq daxil bütün ictimaiyyəti nəzərinə çatdırılmışdır. Hansı ki, 4 il ərzində istintaqın bilərəkdən, bilməyərəkdən biz onu bilmirik. Nəzərə almadığı məqamlar bu veriliş vasitəsilə onların nəzərinə çatdırılmışdır. Gəlin sözünüzü və sadalayaq. Məsələn, Elnurun zəng edib, mən sonuncu dəfə Cavidi gördüm deməsi. O düz deyil. Var idi istintaqın gedişində. Yox idi, efirə zəng etdi. Birinin zəng edib, filan yerdədir meydinin deməsi. Digərinin zəng edib, filan vaxtı, filan yerdə ən son mən gördüm deməsi. Və birinin anonim zəng edib. Ay, ilk, ilk zəng. Gəl, bəli, gəl. Mingəçevir izi, Umar izi və s. deyil axır, hamısı. Biz boynumuza düşən hər şey. Məsələn, mən qadınlığımla səhər süb 4-5 arası Gəncədə mal bazarındaydım. Yaxınlaşmadığım adam qalmadı. Kimdir burada köhnədən işləyən? Bəlkə kimsə mənə nəsə ipucu verər deyə. Hər adama yaxınlaşırdım. Bir kəlmə onu demək istəyirəm ki, Cavidin telefonu düzgün araşdırılmır. Telefon zəngi var. Cavidin üstündəki İlk telefon gündən. Düzgün araşdırılmır. İlk gündən deyilən budur. Həm odur, həm də ki, lap Cavidin deyirlər ki, telefon zəngində bir dənə, məsələn, nömrə olmuyubdur də. Bir naməlum nömrə olmuyubdur, qorxulu bir şey olmuyub. Onda paralelliyi çıxarsınlar. Çıxarsınlar görək də, bəlkə elə qatilin cibində telefon olubdur. Cavidə yaxınlaşan vaxtı. Biz onu istəyirik. Biz əsl qatilin tapılmağını istəyirik. Cavidin qatilini tapılmağını istəyirik. Biz Cavidin ailəsi olaraq buna etiraz eləyirik. Telefonla
Bununla bağlı yenə gəlib həmən yerə çıxırıq. Bu səlahiyyət məsələsinə. Baxın, dəfələrlə hətta xatırlayırsınızsa bu lövhədə mən Cavidin 2 gün, 3 gün ondan öncə həmən günü kimlərlə nə qədər saniyəsinə qədər danışdığını nöqtə vergül yazmışdım. Və bir saat içində telefonuna təxminən 6-7, bəzən 10 zəng gələn adamın 4 saat boşluğu vardı. Mümkün deyil dedik hamımız. Amma nə fayda? Ki fayda? Çünki mənim səlahiyyətim yoxdur gedib də, hansısa xatırlayırsınız mı, məktub ünvanladıq. Xəzər televiziyası olaraq, mən hətta rəhbərliyimizdən xahiş etdim. Biz məktub ünvanladıq rəsmi. Bizə yenə cavab gəldi. Verilmədi. Verilmədi. Ancaq məhkəmə yolu ilə dedilər. Biz də vəkilimiz Şəfiqə xanımdan xahiş edirəm. Nə zaman baş tutacaq bilmirəm. Mən hələ də şübhələnirəm ki, Cavid saat 8. Çünki Cavid yoxa çıxan günü biz texniki olaraq bunu sübut etməyə çalışdıq burada. Adam həmən gündən saat 23-də belə danışıq var idi. Hansı ki, Cavid yoxdur ortalıqda. 4 saat sonra necə yarandı bu bağlantı? Necə yarandı? Hələ bu suallar mənim beynimdədir. Buyurun, Nurlan xanım. Orad gətirib Nuranənin nömrələrini salıblar. Qəsdən ki, bu nəsil, bu kök, hamısı Nuranəni düşman bilsin. Nuranə heç kimi eləyən adam deyil. Yox, yox. Nuranənin yerinə 6 bacıyıq, 3 də qardaşıq. Əlimizi qızıllı Qurana basarıq. İstəyirək ki, heç kimi yerinə əlinizi Qurana batmayın, hələ bilmək olmaz ki, marda nə qədər günah sahibidir. Onu qoyduq kənara, yəni biz təcrübəyə əsaslanaraq deyirəm. Gələk ki, məsələ, mən ilk gün burada bu verilişdə burada olduğumda və bu müzakirələr yeni başlamışdı. Yox, anam, mən ödəyəm haqqı, mən o evdəyəm haqqı. Mən bildirdim ki, prokurorluq orqanı tərəfindən anten dairələrin müəyyən edilməsi, ərazi aidiyyatın müəyyən edilməsi, sonuncunun bu telefonun ərazi aidiyyatı harada olub, harada yoxa çıxıb, kimin anten dairələrinə yaxın ərazidə vurub. Yəni, bunların hamısının istintaq orqanı tərəfindən müəyyən edilməsi çox rahat və asan bir məsələdir. Niyə bu məsələlər aidiyyatı? Cavidin qatili oradadır. Qəribə olan odur. Onu düzgün axtarın, oradadır. Amma baxın, istintaqın araşdırması nəticəsində əldə olunan telefon zənglərinin ki, polis vasitəsilə, Nuranə vasitəsilə bizim masa üzərinə gəlib çıxmışdı. Orada bizi şübhələndirən məqam var. Nurlan xanım, məqam nədir? Məqam odur ki, Cavidin saat 6-dan sonra yoxa çıxdığı deyilir. Cavidin 4 saat sonra telefon danışıqları var, saniyə hesabı ilə. Kimlə danışıqları var? Kimlə? Yoldaşı ilə. Məsəl üçün, onu deyir ki, çıxarıblar nömrələri yoldaşı. Amma yoldaşı dindirilik mi? Həqiqətən də elə bir zəng mövcud. Amma yoldaşı deyir ki, biz masa ətrafında bütün gecə hamı ağlayar. Lalə xanım, aidiyyatı mobil operator da məhkəmə qərarı əsasında istintaq orqanı müəyyən eləməlidir. Sonuncunun zəng gəlmiş bütün zənglər, gedən bütün zənglər, SMS bildirişlər, SMS məzmunlu mətinlər, eyni zamanda ərazi aidiyyat və istintaqda dindirilmiş bütün şəxslərin, bütün şəxslər ki, şübhəli şəxs kimi dindiriliblər və s. əvvəlaq o şəxslərin də anten dairələri müəyyən edilməlidir. Ola bilər ki, heç ağla gəlməyən, lakin istintaqda ifadə vermiş şəxsin telefon anten dairəsi elə Cavidin itdiyi saatda, dəqiqədə, vaxtı eyni yerdə vursun. Qatili tapmaq istintaq üçün, yəni düşünürəm ki, mənə çox qəribə gəlir ki, 4 il müddətində prokurorluq orqanının çox xırda bir məqamdan bu istintaq üçün aparmaq və düşünürəm ki, aydınlaşmaq rahat məsələdir. Polisimiz tərəfindən bugün dediyim kimi efirə gəlməmişdən öncə danışdıq. Mənə deyildi ki, Cavid məsələsi ilə bağlı saxlanılan deyil, saxlanılanlar var. Və hər hansı bir gedişatda yenilik baş verərsə, dərhal bizə xəbər verəcəklər. Mən təbii ki, bu adları bilirəm, tanıyıram, amma bugün bunları açıqlamaq istəmirəm mavi ekrandan. Bəlkə sabah, bəlkə biri gün biz bunları açıqlayacaq, amma mən polisə təşəkkür edirəm verdiyi informasiyaya görə. Təbii ki, polisin də verə biləcəyi qədəri var, bizim də verə biləcəyimiz qədəri var. Yenə də polisimə buradan müraciət edirəm, yenə də polisimə inamımı ifadə edirəm, yenə də polisimə qısa zamanda alo deyib, buyurun, Cavid işi ilə bağlı
Bizə yekun nəticəni deyin demək istəyirəm. İnanıram ki, Azərbaycan polisi bunu edəcək. Çox inanıram.